Azerbaycanlı tiyatr ve kino aktörü, Azerbaycan Dövlət Pantomima Teatrının direktörü, Azerbaycanın emektar artisti İlman Rəfiyev gənc şəhidin məktubunu səsləndirdi. Azerbaycanın emektar artisti İlman Rəfiyev iyulun 12-sində Tovuz istiqamətində olan şiddətli döyüşlər zamanı dünyasını dəyişən gənc şəhid Xəyyam Daşdəmirovun anasına yazdığı məktubu səsləndirib. Əməkdar artist İlman Rəfiyev mövzu ilə bağlı İlman Rəfiyevin saytımıza verdiği açıqlamanı təqdim edirik. Şəhid məktubunu səsləndirməyim videonu ASTV-də çalışan kiçik qardaşım rejissor Vüsal Rəfiyevlə ərsəyə gətirdik. Mən səsi yazdım, amma göz yaşıma hakim ola bilmədim. Qəhərdən səsim titrəyirdi. Sonda yazdım və qardaşıma yolladım. O da öz öhdəsinə düşən professionalca həyata keçirdi. Bu bizim vətən şəhidlərimiz qarşısında borcumuz idi.